34 yaşım var. Xərçəng xəstəsiyəm. Onkoloji xəstəlikdən əziyyət çəkirəm. Buna görə çox müalicələr eləmişəm, ximiyoterapiyalar eləmişəm, 5 dəfə əməliyyat keçirtmişəm. Böyük effekt ala bilməsəm də, amma yenə də getmişəm hər bir müalicənin arxasıydı. Kömək edən heç kimim yoxdur. Atam, anam, yaşlı insanlardır. Ailəm yoxdur. İki övladımı mən saxıram, kiraya evdə qalıram. Can qədri bilən insanlardan mənə kömək eləməklərini istəyirəm. Çünki mən də övladlarımın böyüməsini görmək istəyirəm, yaşamaq istəyirəm. Ən başlıcası, çünki can sağlığı çox önəmli bir nemətdir insana verilən. O nemətdə mən də dadmaq istəyirəm, yaşamaq istəyirəm. Buna görə hər birinizdən maddi, mənəvi, öncə dualar, sonra da mənəvi, maddi, nə köməkliyiniz varsa edin mənə. Kimin nəyə gücü çatır, hesab nömrəmiz var bizim, ora göndərə bilərlər. Mən heç kimə nə qədər demirəm, çünki qədər bilmək olmaz, damla-damla göllər. Buna görə sizlərdən kömək istəyirəm. Allah hər birinizdən razı olsun.